Salam xanımlar, necəsiz? Trendyoldan verdiyim sifarişləri bir yerdə açay. Bir də ki, kosmetik məhsullar almışdım. Onları da bir yerdə açıb baxay görə necədir. Bioderma'nın üz yuma gelini sifariş vermişdim. Yaxşı vəziyyətdə gəlib, yəni heç bir şey qırılmayıb. Ən əsası qapağı çox vaxt qırılır, amma bunda yaxşıdır. Mən bunun qırmızı qablaşdırmasından olandan istifadə eləmişdim. İndi göydən aldım. Bunu isə yoldaşım üçün sifariş eləmişəm. Bu da Nivea'nındır. Üz yuma gelidir. Bunu daha çox bəyənir. Infinuse'un konsilerini axırki aldım. İndi baxay görə teksturası necədir, örtücülüyü. Mən stem köçürtdürmüşdüm, yəni xəstə olanda. Ona görə də əlimin üstü göyərib, damar partlayıb. Onun üstündə yoxlamaq istəyirəm örtücülüyünü. Örtücülüyü ortadan yüksəyə doğru gedir, bəyəndim. Sadəcə gözün altını çox yaxşı nəmləndirmək lazımdır, çünki teksturası biraz qurudur. Bunu isə Rossmanndan almışdım. Bunun da örtücülüyü normaldır. Ortadan yüngülə doğru gedir.